Salam dostlar, bugün sizə Neftçi Futbol Klubu haqqında danışmaq istəyirəm. Deməli, Neftçi Futbol Klubunda hər il deyirlər yaxşı olacaq, amma günü-gündən pis gəlir. Deməli, Neftçi Futbol Klubu yenə də gecikir, həm transferlərdə, həm məşqçi seçimində. Jens, deməli, heç şeylə məşğul olmur, ümumiyyətlə, ancaq nağıl danışmağı bilir, əlindən heç bir iş gəlmir. Əlbəttə ki, uğursuz idi onu ora gətirmək və onu, yəni, idarəçiliyini görmədən, bilmədən təyin eləmək Azərbaycan kimi ölkədə, yəni İsveçdən gəlib Azərbaycanda uğur qazanacağına da heç kim inanmırdı, amma gətirdilər, nə qədər pul verirlər, ayına deyəsən 60 min manatdan çox pul verirlər. Yenisi gətirdiyi Bojovic-də siz gördünüz, bərbad bir baş məşqçi idi, Neftçiyə heç bir nailiyyət qazandırmadı. Mutudan da beş betər oldu. Cenk Sümer'i gətirirlər, o deməli onların adamı da o da. Bu da heç bir idarəçilikdə normal bir, yəni keyfiyyətli bir iş qoymayıb ortalığa. Ümumiyyətlə CV-sinə baxanda bir idarəçilikdə yüksək bir nailiyyəti yoxdur. Elə bir adamın Neftçidə nə işi var, mən başa düşə bilmirəm. Bundan əlavə də deməli o gələn kimi artıq fikir atdı ki, ortalığa Murad Şahin gəlsin baş məşqçi. Murad Şahini gətirmək istəyirlər baş məşqçi. Hansı ki Murad Şahin ki qapıcı olub, heç bir nailiyyəti olmayıb, ömür boyu Sərcan Yalçının köməkçisi işləyib və Sərcan Yalçının köməkçisi kimi sadəcə olaraq Türkiyədə belə ad qazanmayıb. Lap ad qazansa belə, ad qazananları da gördükdə, Mustafa Dənizliyi də gördük, nə bilim, Rasim Karanı da gördük, digərlərini də gördük. Ay insanlar, anlayın ki, Türkiyəli mütəxəssislər, Türkiyəli futbolçular, Türkiyəli məşqçilər Azərbaycan çempionatında, Azərbaycan klublarında heç bir nailiyyət qazana bilməyiblər, qazana bilməyəcəklər də. Bunlar nəyə lazımdır? Köməkçi məşqçini gətirib Neftçi kimi tarixi olan komandaya, Neftçi kimi tarixi olan bir kluba gətirib baş məşqçi qoymaq. Normal transferlər olunacaqdı, normal baş məşqçi gətiriləcəkdi. Yenə Qançarenko ilə razılığa gəlmədilər, 2 il əvvəl olduğu kimi. Yenə də Qriqarçuk ilə razılığa gəlmədilər. Yaxşı, keyfiyyətli iş ortalığa qoymaq istəyirsinizsə, keyfiyyətli baş məşqçi olmalıdır, keyfiyyətli idarəçi olmalıdır. Yox, əgər yenə Neftçi çevir tatı, vur tatı 6 aydan sonra yenidən baş məşqçi gətirmək, 6 aydan sonra yenidən futbolçu gətirmək istəyirsinizsə, valla gedin onu başqa yerdə eləyin, başqa klub tapın eləyin. Neftçini poligona çevirməyin, Neftçini nə bilim o dəlləkliyi Neftçinin başında öyrənməyin. Neftçi təcrübə yeri deyil, Neftçi tarixi klubdur. Yəni düşünün ümumiyyətlə ki, Murad Şahin, nəm Cenk Sümer, yəni Jens, niyə pullarımızı biz kimlərəsə yedizdiririk? Nəyə görə o insanlar ümumiyyətlə xeyir verməyəcəklər bizə? Niyə anlamırıq ki, normalcasına yerli baş məşqçi qoymaq lazımdır ora? Lap olsun Tərlan Əhmədov, Samir Abbasov, qoy işləsin də. Baxın Neftçinin ümumiyyətlə tarixinə. Görün hansı komandalar, yəni hansı baş məşqçilərlə çempion olub? Hamısı yerli baş məşqçilərdir. Bir baxın da siz. Nailiyyət qazandı Tərlan Əhmədov getdi. Samir Abbasov çempion elədi getdi. Normalcasına düşünün ki, Neftçidə ancaq yerli baş məşqçi çempion olub. Yerli baş məşqçi işləyə bilər. Bir anlayın da siz bunu. Nə bilim, valla deyirlər, yaxşı olacaq. İnanın, bu ildə yaxşı olmayacaq. 6 aydan sonra onlar da qovacaqlar. Nə bilim, 3 aydan sonra futbolçularla qovulacaq. Qışda təzədən baş məşqçi gətiriləcək. Təzədən nə bilim, idarəçi gətirilə. Təzədən futbolçular gətirilə. Bax, belə-belə illəri sayacaqlar Neftçi və Neftçi illəri saydıqdan sonra Sumqayıt, nə bilim, lap elə Kəpəzin özü, digər yeni komandalar Neftçini başlayacaqlar udmağa, Neftçidən üstün olmağa, yenidən bu ülke kimi 5-ci yer tutan tutdu Neftçi, bir utanmadılar, xəcalət çəkmədilər və Neftçini yenə də poligona döndərəcəklər. Neftçi yenə məğlubiyyətlər, yenə futbolçular dəyişməklə, bax belə davam edəcək.